Roman Eşliyatı, Birinci Sınıf Mentik, Beyin Gimnastikası Kitabı, Sayfa 27, Sual 8. Bu sualımız ardıcıllık bölmesine aittir. Bize 3 ardıcıllık verilmiştir. Birinci, ikinci ve üçüncü ardıcıllık. Ama ikinci ve üçüncü ardıcıllık açık şekilde verilmiştir. Bize nümunə üçün göstərilmişdir. Biz əvvəlcə ikinci ve üçüncü ardıcıllığa baxıb, ədədlərin hansı məntiqi uyğunluğa əsasən düzüldüyünü tapmalıyıq. Və buna əsasən artıq birinci sətirdəki ədədləri özümüz müəyyən etməliyik. İkinci sətirdən başlayaq. Biz bilirik ki, ardıcıllıq tipli misallarda hər bir ədəddən sonraki ədədi almaq lazımdır və bunun üçün təbii ki, müəyyən əməllər yerinə yetirilməlidir. Çünki biz 5-dən 6-nı əldə etmək üçün 5-in üzərinə 1 gəlməliyik. Məsələn, 5 üstə gəl 1 bərabərdir 6. 6 çıx 3 bərabərdir 3. 3 üstə gəl 1 bərabərdir 4. 4 çıx 3 bərabərdir 1. Deməli, ardıcıllıq üstə gəl 1, çıx 3 ardıcıllığıdır. İndi 3-cü sətrə baxaq. 7 üstə gəl 1 bərabərdir 8. 8 çıx 4 bərabərdir 4. 4 üstə gəl 1 bərabərdir 5. 5 çıx 4 bərabərdir 1. Ardıcıllıq üstə gəl 1, çıx 4 ardıcıllığı oldu. İndi isə biz birinci sətrə diqqət edək. Birinci sətirdə deməli 5 sual verilib, deməli 5 ədəd olmalıdır. Bu ədədlər üstə gəl 1, ona görə ki, ikinci və üçüncü sətirdə də ilk ardıcıllıq üstə gəl 1 ardıcıllığıdır. Deməli, birinci sətirdə də ilk öncə üstə gəl 1 ardıcıllığı olmalıdır. İkinci istiqamətdə isə ikinci sətirdə çıx 3-dür, üçüncü sətirdə çıx 4-dür. Yəni, bir vahid artıb. Bizim çıxılanımız bir vahid artıb. Deməli, birinci sətirdə çıx 2 ardıcıllığı mövcud olmalıdır. Çıx 2, çıx 3, çıx 4. İndi isə buna uyğun ədədləri tapmaq üçün bəndlərə baxmalıyıq. A bəndində 9 üstə gəl 1, 10. 10 çıx 4 bərabərdir 6. Artıq yanlışdır. Yəni, 10 ondan biz 2 çıxmalıydıq. Çünki ardıcıllığımız bu istiqamətdə olmalıdır. B bəndinə baxaq. 6 üstə gəl 1, 7. 7 çıx 3, 4. Bu da yanlışdır. Çıx 3 olmamalıydı. İndi C bəndinə baxaq. 3 üstə gəl 1, 4. 4 çıx 2 bərabərdir 2. 2 üstə gəl 1, 3. 3 çıx 2 bərabərdir 1. Bəli, burada üstə gəl 1. Çıx, 2 ardıcıllığı mövcuddur. Elə buna görə də birinci sətirə uyğun gələn ədədlər C bəndindədir. Doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.